Salam dəyərli yoldaşlar, hər vaxtınız xeyirli olsun. Ümid edirəm hər birinizin sağlamlığı və işləri tam olaraq qaydasındadır. Bilirsiniz ki, dünən biz məhz davamiyyət, yəni tabellərin qurulmasını bugün cədvəlini qurduq, daha doğrusu dünən. İndi bugün isə sırf əmək haqqı hesablanması cədvəlini quracağıq. Həm əmək haqqı hesablanması, həm də eyni zamanda əmək haqqından tutulmaların cədvəlini hazırlayacağıq. Yəni ilk öncə vurğulayım ki, zaten əmək haqqı davamiyyətin ardıcıllığıdır. Yəni biz davamiyyət üzərindən əmək haqqını hesablayırıq. Yəni bu səbəbdən biz artıq yəni ki, biz bu formada ardıcıllıqla yazacağıq ki, yəni sırf tabelə uyğun biz artıq əmək haqqını hesablaya bilək. Çünki əmək haqqı məsəl üçün 2 gün işlə deyilsə, biz avtomatik onun əmək haqqından müəyyən qədər çıxılmalar edəcəyik. Biz ona görə məhz tabelin üzərindən gedirik və yaxud da əmək haqqı cədvəlini ayrıca da qura bilərsiniz. Buna sadəcə ehtiyac yoxdur. Amma qıraqda ayrıca qurmağı da göstərərəm, narahat olmayın. Amma yəni zaten əmək haqqı sırf tabelin yanından gedir deyə məhz elə tabelin üzərinə gedəcəyik ki, əməliyyatdan geri qalmayaq. Yəni özünüz üçün ayrıca əmək haqqı cədvəli qura bilərsiniz. Yəni qursanız belə, yəni gəlib tabeldən copy paste edəcəksiniz. Məsəl üçün işçinin faktiki iş günlərini, faktiki iş saatlarını copy paste edib təzədən bir də cədvəl quracaqsınız. Amma yəni tabel üzərinə rahat formada gedə bilərik. Hər kəs hazırdırsa artıq başlayaq. Bu cədvəl artıq demək olar ki, bir çoxunuzu tanışdır. İndi biz nə edirik? Məsəl üçün mən burada hələ ki heç nə dəyib toxunmamışam. Bunları bilirsiniz, saatlar nələrdir, nəyə görə yazmışdıq bu saatları. Hələ ki heç kim bayram vaxtı işə cəlb olunmayıb, heç kim məsəl üçün istirahət vaxtında işləməyib və yaxud da ki, hələ kimsə məzuniyyətə falan çıxmayıb. Yəni ki, tamamilə 158 saatın 158-i, bir də 23 gün 20-si hamı buradadır. Biz cədvəli tam quraq, düsturları yazaq, ondan sonra başlayaq yenidən əməliyyatların icrasına. Birinci nə edirik? Deməli, işçilərə biz burada baxdıq ki, bu işçilərin qoros əmək haqqıları, yəni rəsmi müqavilə maaşları bunlardır. Məsələn, biz bura işçilərin əmək haqqılarını biz qeyd eləmişdik. İndi nə edirik? Bəs tutalım ki, işçilər indi ola bilər ki, məsəl üçün də, yəni 5 gün məzuniyyətdə olur, 2 gün ezamiyyətdə olur, nə bilim xəstəlikdə olur və s. falan. Artıq bunların maaşları azalır, çünki işdə olmadıqlarına görə. Bəs indi biz bunları nə formada edirik? İndi yazaq hazırlayaq. Bunun üçün artıq biz faktiki iş saatlarımızın, bunları bilirsiniz, bu cədvəlinə formadan hansı düsturlardan yazmışlar. İndi biz gəlirik. Bu şəkildə bunun bir hissəsini birləşdiririk. Daha sonra, yəni bu kvadrata salırıq, sonra birləşdirmə ortala. Yəni normal bu iki xanalı birləşdirmək üçün ki, yəni bunlar buna birləşsin, aşağısından biz bunları yaza bilək. Yazırıq bura nə? Yəni hələ ki, bunda bu formada çəkim ki, yəni digər xanalarda bunun mühümçüsü olsun. Aha, gəlirəm nə yazıram? Əmək haqqı. Yəni ki, bu biri tərəfdəki, sol tərəfdəki qros əmək haqqı idi. Yəni rəsmi müqavilə əmək haqqısı idi. Amma indi müəyyən qədər əməliyyatlar olacaq, işçimizin işdə olmayan bunun əmək haqqısı azalır. Yəni ki, istisnanın əmək haqqı nə qədər olacaqsa, artıq biz bunu burada hesablayacağıq. Ondan sonra gəlirik, dostlar, kiminizə səhv mikrofonlar açıqdır. Yəni tövsiyə edirəm ki, mikrofonları bağlayarsınız, çünki digər şəxslərə də mane olur. Ona görə yəni mikrofonları bağlasanız yaxşı olardı. Aha, əmək haqqı əlavə. Ne deyəcəm, əlavə nədir? Bir də yazırıq yekun əmək haqqı. Yekun əmək haqqı. Burada demişdik, məsəl üçün, indi hələ ki, xana sığır, ona görə dəyib toxunmuruq. Amma nə demişdik? Burada, məsəl üçün, xananı 2 yazı, məsəl üçün, sığmırsa, alt enter vurub, məsəl üçün, bu formada yaza bilərik. Və yaxud da ki, burada da eyni qaydadan. Ortaya yazının ortasını seçirik, alt enter basılı saxlayırıq ki, yazılar hər ikisi bir dənə xanaya tam sığa bilsin. Buradan da istəyirik ki, yazılar tam ortada qalsın. Şrifti sonra dəyişdirdik, yollar o qədər də böyük bir şey deyil. İndi gəlirik əsas nəyə? Bunlar nədir? Baxın, bu əmək haqqı, yəni ki, mənim işçim konkret şəkildə neçə gün işləyib, məsəl üçün, nə qədər işləyib, nə qədər işləməyibsə, axırda yekunda aydır. Məsəl üçün, mayın 31-i gəldi, avtomatik biz işçilərə əmək haqqı çıxartmalıyıq ki, görə bu işçilər artıq nə qədər əmək haqqı alacaqlar və biz onlara nə qədər pul köçürtməliyik. Bu odur, artıq o hissəyə gəlir. Bir də var ki, bəzi işçilərə, məsəl üçün, əlavə əmək haqqılar verilir, məsəl üçün, bayram hədiyyəsi ola bilər və yaxud da ki, işçiyə performans dəyərləndirməsindən bağlı əlavə əmək haqqı ola bilər, yaşından bağlı ola bilər, bayramla əlaqədar ola bilər. Məsəl üçün, məzuniyyət vaxtının kompensasiyasını buraya yaza bilərik. Sonra, məsəl üçün, ezamiyə zamanı aldığı əmək haqqını buraya yaza bilərik. Çünki bunlar artıq
standart əmək haqqıdan kənar əlavəli əmək haqqılardır ki, yəni biz bəzən tək standart bir əmək haqqı almırıq, ondan əlavə də əmək haqqıları alırıq. Bonuslar ola bilər. Tutalım satış sektorunda çalışan şəxslər, məsələn, etdiyi satışa görə məsələn hesabladıq ki, bu adam ayda məsələn 400 manat buna əlavə biz əmək haqqı verəcəyik. Avtomatik biz bunu burada yazırıq. Sonra da yekunda hər ikisi toplanılır, işçiyə yekun əmək haqqı çıxardırıq. Ondan sonra gəlir onların tutulmaları. Gedək. Yəni bunları avtomatik indi burada cədvəl halına salırıq. Aha. İndi düstur əsas buradadır. Ona görə də diqqətlə qulaq asaq. Siz eyni zamanda burada həm də əmək haqqı hesablanmasını da öyrənəcəksiniz. Yəni çox sadə dildən rahat şəkildə öyrənəcəksiniz. Düsturu yazmaq üçün nə deyirdik? Birinci bərabərin qoyulması mütləq şərtdir burada. Çünki bərabər önəmlidir. Bərabər yazmasanız düstur ümumiyyətlə tətbiq olunmur. Nə edirik? Bərabəri qoyuruq, mötərizəmizi açırıq. Açdıq. İndi gəlirik bura. Burada mütləq şəkildə əmək haqqını seçməliyik. Əllə yazmaq olmaz. Xananı seçmək lazımdır ki, bunu əməliyyatı icra edəndən sonra bütün hamısına düsturu şamil edə bilək. Baxın, seçdik xanamızı, sonra bölürük. Baxın, bu tərəf görməsə də buradan yuxarıdan baxa bilərsiniz. Bölürük iş saatlarını. Yəni, istehsalat təqvimindəki olan iş saatları. Niyə görə? İstehsalat təqvimi mənə verir ki, may ayında bu işçinin 158 saat iş saatı var. Yəni ki, sən bunun bir saatdan düşən pulu tapmaq üçün əmək haqqısını bölməlisən iş saatlarının sayısına. Böldük, mötərizəmizi bağlayırıq. Baxın, yuxarıda da baxa bilərsiniz. Mötərizəmizi bağladıq. Gəlirik, nə edirik? Böldük. Burada nə deməkdir? Yəni, əmək haqqı bölünsün iş saatları. Bir saatıma düşən pul. İndi vururam. İşçinin faktiki iş saatlarını, yəni işçi konkret neçə saat işləyib ona, yəni buna. Baxın. Enteri vururuq, bu qədər. 1700. İndi çəkirəm bir dəfəlik düsturucu aşağı. Hamısına tətbiq olunur. Çünki burada heç bir dəyişən bir şey yoxdur. Çünki işçilər hamısı iş günündə olublar. Vaxtında heç birində heç bir problem yoxdur. Amma indi gəlin buna baxın. Məsəl üçün tutalım ki, bu işçi 2 gün işdə olmayıb. Məsəl üçün məzuniyyətdə olub. Baxın, gördünüz, avtomatik əmək haqqı dəyişdi. Yəni, çünki mənim işçim 2 gün işdə olmayıb, ona görə də avtomatik adamın əmək haqqısı 1527 manat 80 qəpik olacaq. İndi, məsəl üçün, bunu əməliyyatları göstərim, sonra yuvaraqlaşdırmanı da göstərəcəm. Məsəl üçün, tutalım işçi, yenidən eyni qaydadan göstərirəm. Tutalım ki, adam xəstə olub, 5 günün 5-də xəstə olub, məsəl üçün. Baxın, düsturumuz avtomatik yerindəcə hər şeyi hazırlayır. 13 iş günü var, avtomatik. Yəni, adam 5 gün xəstə olub, 2 gündə məzuniyyətdə olub. Yəni, 7 gün adam işdə olmayıb və bizim neçə iş günümüz vardı? 20 iş günümüz vardı. Avtomatik saatları da özü hesablayır 102 və avtomatik 13 iş gündə də işlədiyini göstərir və əmək haqqısını da rahat şəkildə yazır verir. Yəni, deyir ki, bunun məsələn 1700 manat əmək haqqısı 158 saat işlədiyinə görə verilir. Amma mənim işçim 5 gün xəstə olub, 2 gündə məzuniyyətdə olub. Yəni 7 gün bu adam işdə olmayıb. Yəni mənim işçim 13 gün işdə olub. Mənə lazımdır ki, mən işçinin 13 günündən nə qədər pul düşür onu tapım. O da eyni ilə bu düsturdanca yazılır. İndi nə edək? Gəlin təzədən sıfırdan göstərim həmin o düsturu. Ki, yəni hər birimiz yenidən dərk edə bilək. Yəni yadımızdan çıxsa da təzədən bir də baxa bilək. Bunları ilk öncə təzədən bir sıfırlayaq ki, yəni hər hansısa bir əməliyyat icra olunmasın. Aha. Bunları silirəm təzədən. Düsturu bir daha tətbiq edirəm. Diqqətdən qulaq asın. Bu, yəni əmək haqqı hesablanmasının düsturudur. Bərabərimizi qoyuruq. Mötərizəmizi açırıq. Mötərizəmizi açdıq. Gəlirik indi bura. Nə demişdik? Gross əmək haqqı bölürük iş saatlarının sayısına. Yəni, bu rəsmi iş saatlarıdır ki, may ayında rəsmi olaraq 158 saat iş saatı var. Mötərizəmizi bağladıq. Baxın, buradan. İndi gəlirəm bura. Mən artıq vurmalıyam işçinin faktiki iş saatlarını. Yəni, maaş bölünsün iş saatları, tapıram bir saatin pulunu və indi faktiki olaraq işçi ay ərzində neçə saat işləyibsə, onun puluna ki, bir saata düşən pul tamam 5 manatdır, adam faktiki olaraq neçə saat işləyibsə, onun əmək haqqısını çıxartmağa. Buradan da vururuq faktiki iş saatlarını, enteri də vururuq. Bir dənəsinə də, bayaq keçən dəfədə, dünən də dediyim kimi, bir dənəsə tətbiq edəndən sonra çəkirsiniz aşağı, düstur avtomatik olaraq bütün hamısına tanıyır. İndi məsəl üçün tutalım, gəlin yarımştatlardan söhbət eləyək. Tutalım, baxın, indi mən sizə göstərim ki, əməliyyatı nə formada şəffaf aparır. Yəni, oturub daha bir də kağız ruçka açmırsınız, kalkulyator açmırsınız, yəni düsturu bizə də tətbiq edəndən sonra və rahat şəkildə əməliyyatları həll edəndən sonra özü burada hazırlayır, verir. İndi məsəl üçün tutalım ki, işçi bu 5 gün, 5 gün məsəl üçün ezamiyyədə olub. Məsəl üçün, işçi 5 gün ezamiyyədə olub. Baxın, gördüyünüz kimi.
rahat şəkildə yazı verdi. Yəni mənim işçim, məsələn, yarımçılad işləyən bir şəxs 5 gün ezamiyyədə olub. Baxın, 20 iş günüm var idi və mənim 5 günüm ezamiyyədə olduğuna görə yazdı ki, işçi 15 gün işlədi və 15 gündə düşən əmək haqqı 483 manat 30 qəpik idi və ya 33 qəpik idi. Amma bu işçinin rəsmi əmək haqqısı nə qədər idi? Baxın, 650 manat. Bu adam 5 gün işte olmadığına göre avtomatik bunun emek hakkısı olur 483 manat 33 qəpik. Yəni bu formada rahat şəkildə hesablanılır. Məsələn, başqa gəlin digər əməliyyatlarda göstərək ki, digər şəxslər daha doğrusu daha da dərindən şəkildə rahat şəkildə öyrənə bilək. Məsələn, gəlin bu şəxs. Gəlin biz məsələn ezamiyəni demişdik ki, məsələn tam aşağıda da qeyd eləmişik. Məsələn, ezamiyə açıq mavi rəngdədir. Yəni bunu rəng vuraq ki, yadımızdan çıxmasın. Aha. Məsəl üçün bu işçi tutalım, baxın bu işçi. Məsəl üçün bu işçi 5 gündə məsəl üçün olub xəstə deyək də, yəni adam xəstə olub. Məsəl üçün bu işçi xəstə deyək. 5 buradan da vuraq xəstə kimi bunu. Biraz çox uzun əməliyyatlar apara bilək deyə. Məsəl üçün bu işçi burada da xəstə olub. Aha. Yəni hər iki rənglənməyə, yəni ki, əsas əməliyyatları göstərmək üçün göstərin. Baxın, avtomatik neynədir? Mənim işçim 3, 5, 7 gün mənim işçim xəstədir. Yəni 20 iş günü var idi və bunun avtomatik 7-si xəstə olduğuna görə avtomatik cədvəl bunu 13 elədi. Çünki biz düsturu yazıb hazırlamışdıq, qoymuşduq. Yəni bir dənəsi tətbiq edəndən sonra avtomatik özü düzəldir, verir sizə. Avtomatik də əmək haqqısını da eyni formadan hesablayıb verir. Yəni biz burada düsturu nəyə görə tətbiq edirik? Orada qıraqda özü 158-ni böldü, bir saatin pulunu tapdı. Bu üzrə xanada avtomatik neçə gün işləyirsə, avtomatik həmin günlərin sayısına vurur və çıxardır ki, işçi 456 manat 32 qəpik onun əmək haqqısı eləyəcək. Bəs məsəl üçün bu qədər rəqəmlər çıxanda biz bunu nə edirik? Seçirik buradan dostlar. Baxın əmək haqqını. Baxın, bu hissəni ki görürsünüz. Yox, buradan. Baxın, bu hissəni ki verirsiniz, yəni ki yuvarlaqlaşdırmadır bu. Yəni mənə maksimum son 2 rəqəmin qəpiyini göstərir və yaxud da ki ancaq 1 rəqəm. Yəni yuvarlaqlaşdıranda avtomatik özü hamısını çıxardır. Yəni indən sonra əməliyyatı nə qədər icra edirsiniz eləyin, sadəcə yox yanında bir dənə qəpiyini göstərəcək. Amma məsəl üçün baxın, bu da biraz artırmaqdır. Deyir ki 2 rəqəmini göstər. Tutalmışsınız 56 qəpik. Amma məsəl üçün mən bunu azaldanda avtomatik onu eləyir 60 qəpik, yuvarlaqlaşdırır. Məsəl üçün mənə lazımdır ki, bu qədər də, o qədər uzun rəqəm qəpikləri verməyə ehtiyac yoxdur. Gəlin indi başqa bir şəxsin üzərində də əməliyyat aparaq. Tutalım ki, elə bu şəxs olsun. Tutalım bu işçi olub elə, bu da məsəl üçün tutalım ki, deyək ki, ödənişsiz məzuniyyətdədir bu işçi. Aha, məsəl üçün görürsünüz ki, bu işçi də avtomatik ödənişsiz məzuniyyətdədir. Laf olsun, yenə ödənişsiz məzuniyyətdə olsun. Nə deyək? Olsun ödənişsiz məzuniyyətdə. Bunda adamın işi də çoxdur. Məsəl üçün 5 günlük bizdən ödənişsiz məzuniyyət götürüb. Baxın, gördünüz, avtomatik şəkildə işçinin gününü verdi 15 gün. Çünki bu işçi 5 gün işdə olmayıb. Və avtomatik əmək haqqısını da hesabladı verdi. Düsturu bir dənə mən tətbiq edirəm və çıxardır mənə rahat şəkildə düsturumu hazırlayır, verir. Aha, indi gəlirik nəyə? Yəni ən əsas hissələrdən biri olan, ən əsası gələk indi əmək haqqı əlavələrinə. Bu əmək haqqını bildik ki, konkret düsturdur. Yəni ki, yenidən narahat olmayın, düsturu yazıb verəcəm yəni qrupa. Yəni əmək haqqı bölünsün rəsmi iş saatlarının sayısına, mötərizəsinə vururuq. Faytdəki iş saatlarını, yəni işçi faytdəki olaraq neçə saat işləyibsə onun sayısına. Bundan sonra da avtomatik nə qədər əməliyyatı icra edirsiniz eləyin, rahat şəkildə apara bilərsiniz. Aha, indi gələk əmək haqqı əlavəsinə. İndi məsəl üçün tutalım ki, direktor müavini. Məsəl üçün 350 manat direktor tərəfindən əlavə məsəl sonuna premiya verilib. Və yaxud da ki, ola bilər ki, tutalım, baxın bu işçi. Neçəncidir bu işçi? Məsəl üçün, bu şəxs, məsəl üçün, tutalım ki, ezamiyyədə olub 5 gün. İndi ezamiyyə cədvəlini quranda ezamiyyənin hesablanmasında da danışacaq, onu da biləcəksiniz. Tutalım, ezamiyyədə 5 gün olduğuna görə buna ayrıca əlavə əmək haqqı hesablanır. Çünki işçi ezamiyyədə olan vaxtda da ezamiyyə müddətdən ona əlavə əmək haqqı verilir. Tutalım, biz onu hesabladıq, çıxartdıq ki, indi onu növbət sonuncu, 4-cü dərs hesablayanda görəcəksiniz. Tutalım, çıxartdıq ki, həmin adamda 4 gün orada olduğuna görə 305 manatda əlavə əmək haqqı alıb. Yəni, əmək haqqısı sırf əlavə formasıdır. Məsəl üçün, tutalım ki, bu, məsəl üçün, bu şəxs bonus alıb. Məsəl üçün, hesabladıq, məsəl üçün də, yəni çıxartdıq ki, bu adam 250 manat bonus alıb. Və yaxud da ki, bu adam, tam burada məzuniyyətdə olan şəxs var idi, kim idi o məzuniyyətdə olan şəxs, baxaq.
Məzuniyyətdə hələ ki heç kim yoxdur. Ödənişli məzuniyyət çıxardıq ki, məsəl tutalım ki, bu şəxs məsəl üçün 3 gün məzuniyyətdə olub. Tutalım ki, bu 3 gün məzuniyyətdə olub bu şəxs. Tamam, bu şəxs 3 gün məzuniyyətdə olub. Baxın, avtomatik çıxartdı. İşçi 17 gün işlədi, 848 manat 10 qəpik də bunun əmək haqqısı da azaltdı. Və mənim də tutalım ki, indi məzuniyyət hesablanmasıdır 3-cü dərsi. Sırf onu da cədvəlini quracaq. Bax, hesabladıq ki, 3 günün də məzuniyyət günüsə düşən pul tutalım ki, hesablayaq ki, 125 manat oldu bu işçinin əlavə əmək haqqısına gələn məbləğ. Yəni ki, biz otururuq hər ay sonunda konkret şəkildə əmək haqqı da hesablanılır və işçiyə ay ərzində nə qədər əlavə əmək haqqı verilibsə, bunları oturub konkret şəkildə yazırıq. İndi gəlirik yekun əmək haqqı çıxartmağa. Yekun əmək haqqı çıxartmaq çox sadədir. Yəni ki, sum yazılır, ingiliscə də topla. Məsələn, veririk toplanı. Sadəcə olaraq bu iki xana. Yəni, bu deməkdir ki, bu iki xananın da cəmini mənə topla verir. Bir dəfə aşağı çəkirsiniz. Buyurun. Avtomatik özü hesablayıb verdi. Ki, məsəl üçün, mənim əmək haqqım, bu listə əmək haqqımı əlavə edən yekunda işçiyə nə qədər əmək haqqı hesablanırsa, onu çıxardır, verir. Tutalım ki, məsəl üçün, baxın, bu işçiyə tutalım ki, 100 manat və yaxud da 150 manat bonus verilib. Avtomatik özü yazdı 1050 manatını. Gördüyünüz kimi, yəni əmək haqqı hesablamasını bildiniz. Ki, konkret düsturu yazırsınız, qeyd edirsiniz. Burada da hər hansısa bir əməliyyatı apardınız, avtomatik özü burada əmək haqqısını hesablayıb verir işçinin. Əmək haqqına da əlavə indi bonuslardır, elzamiyə məbləğidir, indi elzamiyə cədvəlini quranda orada məsələn hesablayırsınız ki, bu qədərdir. Avtomatik ay sonunda gəlirsiniz davamiyyət cədvəlində əmək haqqı əlavəsini onları qeyd edirsiniz. Burada da yekun əmək haqqında da əmək haqqı plus əlavələri də toplayandan sonra rahat şəkildə biz əməliyyatımızı apara bilirik. İndi nə edirik? Gələk bu hissəni biraz, məsəl üçün, yenə dedim ki, mən Times New Romanla işləyirəm, amma özünüz hansı şriftdən istəsəniz rahat şəkildə işləyə bilərsiniz. Bunu biraz fərqlənəkdən edək, çünki bu biraz əmək haqqı hesablanmasıdır deyə. Bu biraz daha gözə sərfən olsun ki, yəni bilək ki, sırf bu rəng bunun əmək haqqı hesablanmasından bağlıdır. Məsələn, elə bu rəng verək, ağ rəng verək, biraz da bu rəngdə vuraq. Ki, məsəl üçün, bildik ki, bu yaşıl olan sırf davamiyyət tərəfdir. Bunlar işçinin faktiki iş günləri, faktiki iş saatlarını çıxardır. Bu rəngdə avtomatik bizim əmək haqqılarımız. İndi gəlirik nəyə? İşçinin tutulmalarına. Deməli, bu yekun əmək haqqı işçinin qrosudur. Yəni, çıxartdıq ki, rəsmi formada bu işçi 2700 alır. Okey, bütün gün işlədi. Heç bir əmək haqqı alamı çıxartdıq. Məsəl üçün, ikinci işçinin rəsmi maaşı 1400, amma bu işçiyə biz ay sonunda 350 manat premiya vermişik. Bu işçinin gəlir yekun əmək haqqısı oldu 1750 manat. İndi tutulmalar. Çünki bilirsiniz ki, rəsmi əmək haqqıdan tutulmalar olur və sonra sizə pul gəlir. Bu olur net məbləğdir. Yəni, qros məbləğ rəsmi olan tərəfdir. Yəni, tutulmaları eləyirik, daha sonra işçinin, belə lor dilən deyə, əlinə qalan pulda. Yəni, işçinin kartına köçən pulu. İndi biz onu da bu formada hesablayacaq. Düzdür, bəzən deyirlər ki, esarar eləmir. Əslində, bunu esarar eləməlidir. Daha yaxşıdır. Yəni, mühasibatçılığın da işini bir növ öyrənirsiniz. Həm də daha rahat şəkildə əmək haqqı hesablanmasını da eyni zamanda burada öyrənirik. İndi gələk nəyə? Tutulmalara. Mən onun üçün buradan rahat şəkildə xanamı götürürəm, birləşdirirəm və kvadrat salıram və birləşdirirəm. Yazıram bura tutulmalar. Tutulmalar. Dəymirəm buna. Bunu biraz ortaya çəkək. Biraz da şrifti də böyüdək ki, gözə sarpan olsun. Baxın, tutulmalar deyəndə, indi bilmirəm nə qədər əmək haqqı hesablanmasından anlayışınız var ya yox, ona görə məcburan ki, mən sizə əmək haqqı hesablanmasına tutulmaları sıfırdan keçim. Baxın, ümumiyyətcə Azərbaycan Respublikasında 4 dənə rəsmi və məcburi tutulma var. Bunlar nədir? Gəlir vergisi. Gəlir vergisi. İkinci, DSMF, yəni Dövlət Sosial Müdafiə Fondu. Hamımızın bildiyi o deyilik, məsəl üçün pensiya məbləği. Biri icbari tibbi sığorta, yəni İTS yazılan birinci icbari tibbi sığortadır. Biri də işsizlikdən sığorta. Ki, bizim rəsmi şəkildə əmək haqqımızdan bu 4 dənə tutulma var. Yəni, hər bir işçidən məcbur şəkildə gəlir vergisi, DSMF, İTS və işsizlikdən sığorta. İTS də icbari tibbi sığortadır. O qalan yaptığı həmkarlarda o könüllü tutulmadır. Yəni, istəsəz həmkarların üzvü olan əmək haqqısından tutulur, üzvü olmayan tutulmur. Könüllüdür. İstəsəz üzvü ola bilərsiniz, istəsəz üzvü olmaya bilərsiniz. Amma bunlar rəsmi şəkildə müqavilə bağlanılan şəxslərdən bu 4 tutulmanın 4-ü mütləq şəkildə aparılır. İndi gələk nəyə?
Aha, bunu biraz ortaya salaq, sərgəli formada olsun və bunları kvadratı salaq. Aha, yəni bildik ki, deməli bu işçilərin hamısından bu 4 dənə tutulma var. Məsəl üçün, indi özəl müəssisədir. Ümumiyyətlə, əmək haqqı hesablanması özəl və dövlətə görə fərqlənir. Düzdür, bizim məsəl üçün də HR Akademiya üzərindən gedirik. HR Akademiya özəl olduğuna görə mən sizə özəl tutulmasını göstərəcəm, amma əlbəttə dövlətdə göstərəcəm burada. Yəni biz bunu öyrənmək üçün gəlmişik. İndi birinci özəlin üzərindən gedəcəyik, sonra dövlətin üzərindən gedəcəyik. Yəni özünüz də kağızın bir və yaxud da bir qırağı qeyd edə bilərsiniz, daha yaxşı əmək haqqı hesablamasını da öyrənirsiniz. İndi gəlirik nəyə? Bir qayda olaraq bilirik ki, Azərbaycanda özəl müəssisələrdə işçilər gəlir vergisindən azaddılar. Yəni işçilər 0 manat alır. Yəni daha doğrusu 0 manat ödəyir gəlir vergisi. Çünki 0% özəldə işləyəndən heç bir gəlir vergisi tutmur. 8.000 manata qədər. Yəni 8.000 manat maaşa qədər. 8.000-dən yuxarı 14%-ni tutur. Yəni bizdə konkret şəkildə 8.000-dən heç kim yuxarı yoxdur. Avtomatik mən 0-dan yazıram. Yəni bərabər qoyuram, vururam. 0-dan da yaza bilərəm. O yüzden düsturdan yazaq da. İndi biz daha rəsmi görünək. 0%-ni vururuq avtomatik şəkildə. Sonra da bizədən aşağı çəkirik. Çünki özəldə işləyir. Özəldə heç kim, heç bir işçi gəlir vergisi ödəmir. Hamı gəlir vergisindən azaddır özəldə işləyənlər. Aha, indi gəlirik DSNF-yə. Bəs bu DSNF nə formada hesablanılır və yaxud da bunun tutulması nə dərəcədə gedir, nə formada aparılır? Baxın, ümumiyyətlə DSNF özəl müəssisələrdə bu formada hesablanır. Əmək haqqınızın 200 manatı 3%, yəni əmək haqqınızın 200 manata qədəri 3%, qalan hissənin 10%. Yəni tutalım ki, işçi 1700 manat maaş alırsa, 200 manatın 3%-i 6 manat, yerdə nə qədər qalır? 1500 manat. 1500-ün də 10%-i işçinin DSNF-sinə pul tutulur. Yəni gəlin hesablayaq. Yəni bunu özünüzə kənarda qeyd edin. Yəni burada nədir məsələ? Baxın, 200 vurulsun 3%. Nə demişdik? 200 manatımın 3%. 6 manatdan da yaza bilərsiniz, 6 plus da yaza bilərsiniz, fərq eləmir. Bu şimdi mən tam sizə başa salmaq üçün mötəzanı açdım, 200 vursun 3%-i yazdım. Yəni 200 manatımızın 3%-i üstə gəl, qalan hissənin 10%-i. Mən qalan hissəni necə tapa bilərəm? Təzədən mən mötəzəmi açıram. Əmək haqqı, baxın, yekun əmək haqqı. Əməliyyat artıq yekun tutulma avtomatik sırf yekun əmək haqqının üzərindən gedir. Çıx 200. Niyə görə? Demişdik ki, 200 manatın 3%, qalan hissənin 10%. Mən qalan hissəmi tapmaq üçün əmək haqqından 200-ə çıxmalıyam da, doğrudur. 200-ə çıxıram və vururam 10%-ə. Buyurun. İşçinin DSNF-sinə tutulan məbləğ 156 manatdır və çəkirsiniz aşağı rahat şəkildə. Buyurun, işçilərdən olan tutulmalar. Bunu da bilirsiniz avtomatik. Buradanca, daha doğrusu bu formadanca vurursunuz. Bu da oldu işçinin DSNF məbləğləri. Rahat şəkildə. Baxın, DSNF tutulmaları. Bir daha təzədən üzərindən gedirəm, başa düşmək üçün. Bilirəm ki, biraz DSNF-də düstur falan uzun getdi. Bəli, baxın, DSNF-ni bir də təkrar edirəm. Əmək haqqınızın 200 manatının 3%-i, qalan hissənin 10%-i tutulur. Yəni, bu bizim özümüzdən uydurduğumuz və yaxud da ki, kiminsə dediyi bir şey deyil, birbaşa qanunvericiliyin tələbidir ki, yəni işçinin DSNF-sindən əmək haqqısının 200-ün 3%-i, qalan hissənin 10%-i. Yəni, onun üçün mən 200 manatın 3%-i üstə gəl, qalan hissənin 10%. Yəni, onun üçün nə edirəm mən? Yekun əmək haqqımı burada seçməliyəm. Yəni, əldən 1700 yazmayın. Əldən 1700 yazsanız aşağı çəkəndə xanaları tanımayacaq. Mən aşağı çəkirəm ki, bütün, daha doğrusu kvadratı seçirəm ki, bütün buradakı rəqəmləri tanıya bilsin. Çıxıram 200-ü, çünki qalan hissəmi tapmaq üçün mən 200-ü çıxmalıyam da. Sonra da vururam 10%-ə. Çünki demişdik ki, qalan hissənin də 10%-i. Rahat şəkildə vurduq. DSNF-sindən də çıxan məbləğ bu işçinin 156 manatdır. Çəkirəm aşağı. Buyurun, bütün işçilərin DSNF-sinə tutulan pulları çıxartdı. Yəni, biz avtomatik bir HR olaraq bunları rahat şəkildə hazırlayırıq və mühasibatlığı ötürürük. Mühasibatlıq bir də yoxlayır. Avtomatik işçinin bu tutulmalarını edir. İstəyən net məbləği çıxardır, verir. İndi neti biz də burada hesablayacağıq. Gəlirik icbari tibbi sığortaya. Ki, avtomatik, yəni hər bir şəxs, məsəl üçün, əmək haqqısından müəyyən qədər hissəsini icbari tibbi sığorta ödəyicisidir ki, biz əmək haqqımızın müəyyən qədər hissəsini icbari tibbi sığortaya ödəyirik. Yəni, deməli, gəlir vergisini bildik ki, özəldə işləyənlər gəlir vergisindən azaddır. Heç bir əmək haqqısından gəlir vergisindən pul tutulmur. Söhbət özəldən gedir, dövlətdən getmir. DSNF-ni bildik ki, 200 manatımın 3%-i, yəni əmək haqqımın, 200 manatımın 3%-i, qalan hissənin 10%-i. Bunu da bildik, hesabladıq rahat şəkildə. İndi gəlir İTS-yə, yəni icbari tibbi sığorta. İndi necə hesablayıram? Bərabərimi yenə qoyuram. Bir qayda olaraq. İcbari tibbi sığorta əmək haqqınızın 2%-ə qədəri tutulur. Yəni, ondan artıq tutulmur.
Yəni əmək haqqınız nədirsə, onun 2% icbari tibbi sığortaya tutulur. Yəni bərabərimi qoydum, əmək haqqımı seçdim, vururam 2%. Bu qədər sadə. Yəni bütün əmək haqqınızın 2% icbari tibbi sığortaya tutulur. Bir dənə də çəkirəm, yenə bütün işçilərimin hamısının mənə tutulmalarını verir. Aha, verdi icbari tibbi sığortanı. İndi gəldim nə? İşsizlikdən sığorta. Biz nə demişdik? 4 dənə bizim rəsmi tutulmamız var ki, yəni hər kəsin əmək haqqısından bu tutulmalar olur. Gəlir vergisi, DSMF, icbari tibbi sığorta və işsizlikdən sığorta. Və işsizlikdən sığortanın tutulma faizi isə cəmi 0,5%-dir. Yəni 1%-in belə yarısıdır. Yəni 0,5% bizim əmək haqqımızdan işsizlikdən sığortaya pul tutulur. Yəni konkret şəkildə 0,5% əmək haqqımız nədirsə, yəni bərabər qoyduq. Yekun əmək haqqımızı seçirik və burada vururuq 0,5%-ə. Buyurun, bu qədər sadə. Aha, deməli biz bildik ki, burada İşsizlikdən sığorta əmək haqqımızın 0,5% idi. Daha avtomatik buradan sonrasını rahat bilirsiniz. Bir dənəcə aşağıza çəkirik və salam. Oldu mənim işçilərimin icbari sığortadan tutulmaları. Aha, bu da oldu işçilərin konkret şəkildə icbari sığortalar, daha doğrusu işsizlikdən sığortasının tutulması. Bir daha təkrar eləyirəm. Yəni indi avtomatik gəlin bu xananı biraz düzəldək ki, məsəl üçün rahat səliqəli formada cədvəlimizi bilək ki, nə formada qurduq. Aha. Bunu da sarı rəngdən qeyd eləyək ki, aha, bu da mənim işçilərimin tutulma faizləri ki, yəni əmək haqqlarından tutulma eləyirik və işçiyə net məbləğ sardırıq. Bəs indi işçinin əlinə qalacaq. Yəni kartına köçəcək məbləğlər necədir? Heç nə. Rahat şəkildə net məbləğ və yaxud da net əmək haqqı. Aha. Bunu da rahat şəkildə biz kvadrata salaq. Aha. İndi bəs mən işçiyə necə net əmək haqqı verməliyəm və biz bunu nə formada hesablayıb işçiyə konkret şəkildə net məbləğ çıxartmalıyıq. Rahat şəkildə. Baxın, bərabərimizi qoyuruq. Deməli, işçinin yekun əmək haqqısı budur, tutulmaları da budur. Yəni, əmək haqqımızdan bu tutulmaları biz çıxmalıyıq ki, biz işçiyə net məbləği çıxarda bilək. Bunun da düsturu nədir? Yekun əmək haqqı çıxılsın, topla, yəni sum toplanı verirsiniz. Yəni ki, bunları toplasın və çıxsın. Aha, buyurun. Rahat şəkildə mənə çıxartdı, verdi. Yəni gördüyünüz kimi, yekun əmək haqqı düsturu bir daha istəyirsə göstərim, başa düşməyiniz üçün. Bərabər qoyuram, baxın, net məbləği çıxartmaq üçün. İşçinin yekun əmək haqqısı çıxılsın, topla, yəni sum. Toplanı buradan verdik. Bunların 4'ünün cəmi. Yəni bunların 4'ü də əmək haqqından tutulur. Biz bunları artıq çıxırıq. İşçiyə DSMF ödəyirlər, TSN ödəyirlər, işsizlikdən sığortanı ödəyirlər. Və sonra da rahat şəkildə enterimizdə vururuq işçinin net məbləği. Yəni nə deməkdir bu? Özəl müəssisədə 1700 manat rəsmi əmək haqqı alan bir şəxsin kartına köçəcək məbləğ 1501 manat 50 qəpikdir. Yəni bir qayda olaraq. Ki, yəni rəsmi formada deyirəm, məsələn, mən 1700 manat maaş alıram. Amma o 1700 manat onun cibinə qalan məbləğ deyil. Onun cibinə gələn məbləğ 1501 manat 50 qəpikdir. Çünki ondan gəlir vergisindən pul tutulur, DSMF-dən pul tutulur, icbari tibbi sığortasından və işsizlikdən sığortasında pul tutulur. İşçiyə 1501 manat 50 qəpik avtomatik net məbləğ ona köçürülür. İndi də çox sadə formada bunuca bircə dənəcə aşağı çəkirik. Bütün düsturları özü rahat şəkildə tətbiq edir. Məsəl üçün, baxın, 1400 manat rəsmi əmək haqqı alan şəxsdir. Adam sözün 1400 manat əmək haqqı alır. Mən buna 350 manat əlavə premiya vermişəm. Yəni, əlavə da işçidir, direktor müavindi. Xoşum gəldi, bəyəndim, 350 manat buna əmək haqqı verdim. Deməli, bu işçinin yekun əmək haqqısı nə qədər olur ay sonunda? 1750 manat. Deməli, 1750 manat rəsmi əmək haqqı alan şəxsin cibinə gələcək məbləğ məhz 1545 manatdır. Yəni 1545 manat 30 qəpik. Bir daha təkrar eləyirəm ki, burada qaranlıq qalan heç bir şeyimiz olmasın. Yəni konkret şəkildə bildik ki, əmək haqqı hesablaması üçün, yəni söhbət buradan gedir. Hələ ki, çünki buradan başlamışıq. İndi bunu bir daha izah edeyim, bir də getdiyində dövləti hesablamaya gedəcəyik. Məsəl üçün, tutalım ki, işçinin əmək haqqısını nə formada hesablayırdıq?
Təzədən gəlin buranı lap silək. Bir daha gedək. Ümid edirəm ki, bezmədiniz və ya da yorulmadınız. Mən yorulmamışam. Sizə əsas göstərmək istəyirəm. Təzədən sıfırlayıb yenidən göstərəcəm. Getdik. Məsəl üçün işçinin mən əmək haqqısını nə formada hesablayırdım? Bərabərimi qoyurdum rahat şəkildə. Mötərizəmi açırdım. Nə üçün? Çünki mən əmək haqqı hesablanması üçün daha doğrusu işçinin rəsmi əmək haqqısı bölünsün rəsmi iş saatlarına. Niyə görə? Çünki bir saata düşən pul tapmaq üçün. Gəlirəm bura. Vururam. Faktiki iş saatlarına. Yəni işçi faktiki olaraq neçə saat işləyib. Əssalam. Enteri vurursunuz. İşçinin əmək haqqısını çıxardır, verir. Çəkirsiniz aşağı və bütün düsturları tanıyır, özü rahat şəkildə verir. Məsələn, baxın, burada əməliyyatlar var idi, indi xəstə idilər və s. və s. Bütün hamısını özü rahat şəkildə hazırlayıb verir. Yəni, tutalım ki, siz cədvəli bəri başdan düsturları hazır qoyursunuz. Siz hər gün sadəcə o, məsələn, işçi 19 işlədi, yazırsınız, 20-si xəstədir, burada yazırsınız. Özü qıraqda rahat şəkildə hesablayıb yazır, verir. Yəni, siz orada oturub kağız ruskası, ay bunun filan kəs nə qədər əmək haqqı alacaq, ay nə bilim buna nə qədər verəcək, bunu nə qədər tutulması olacaq, hesablamırsınız. Düsturları rahat şəkildə bu cədvəli bu formada qurursunuz. Həm burada rahat davamiyyətinizi, tabellərinizi hər gün işləyirsiniz. Özü də burada kənarda rahat şəkildə düsturlarını hesablayıb verir. Gəlirik, məsəl üçün, əlavə əmək haqqılar. Bunları bildik ki, məsəl üçün, işçiyə əlavə əmək haqqı. Tutalım ki, direktordur. Buna biz 250 manat vəzifə maaşına əlavə verdik. Tutalım, direktor köməkçisinə 200 manat verdim. Məsəl üçün, bu filan kəsə verdi, məsəl üçün, 150 manat. Bu xoşumuza gəlmədi, biz buna heç bir əmək haqqı vermədik. Tutalım, məsəl üçün, gəlirik buna vermədik. Məsəl üçün, tutalım ki, baxın, bu işçi məzuniyyətli olub. 3 gün məzuniyyət pulunu hesablayırıq. İndi məsəl üçün növbəti dərsdə məzuniyyətin hesablanmasını keçəcəyik. Orada da avtomatik onun cədvəlini indi hesablayıb çıxardacağıq ki, məsəl üçün işçi məzuniyyət günündə nə qədər pul düşəcək ona. Bunu gəlib buraya yazırıq. Orada hesabladıq, gələn kimi burada əmək haqqısını əlavə yazırıq. Tutalım 3 gün məzuniyyətinə düşən məbləğ olub bu adamın 125 manat. Məsəl üçün də indi atıram. Sonra məsəl üçün tutalım ki, bu şəxs, yaxud da ki, bu ezamiyyətə gedən şəxs. Məsəl üçün, ezamiyyə zamanında əmək haqqı fərqli formada hesablanır. Düzdür, məsəl üçün, 15 gün ayrıca əmək haqqısını hesabladıq, verdik. Amma 5 gündə işçi ezamiyyədə olan vaxtda onun əmək haqqısı 5 gün üçün ayrıca əmək haqqı verilir. O fərqli formada hesablanır. O da bilirsiniz ki, dərsimizdə bir məhz ezamiyyənin cədvəlinin vurulmasıdır. 5 gündə hesabladıq. Tutalım ki, atıram 250 manatda işçiyə əlavə ezamiyyədə zamanı işlədiyinə görə 250 manat əmək haqqı vermiş. Məsəl üçün, bu işçilər tutalım ki, bonus alıblar bizdən satış elədiklərinə görə. 300 manat, məsəl üçün, bu şəxs bonus alıb. Məsəl üçün, bu şəxs aldı 240 manat və bu şəxs aldı, tutalım, 120 manat da tutalım ki, bu işçiyə bonus vermiş. Yəni, əmək haqqısı bunlar da konkret dəymir. Əmək haqqıları bunlar da. Bir də əlavə olaraq əmək haqqısına əlavələr ki var. Yəni, biz bunu qeyd edirik. Yekun əmək haqqıda neynədik? Bərabərimizi qoyduq. Sam, yəni topla. Rahat şəkildə əmək haqqı plus əlavə cədvəlimizi seçirik, entericə vururuq. Bu da bizim işçilərimizin yekun əmək haqqısını çıxardır ki, bu işçilər ay sonunda rəsmi şəkildə nə qədər əmək haqqı alacaqlar? Mənə o maraqlıdır. Yəni, biz onu rahat şəkildə çıxardıb veririk. Aha, indi nə edirik? Gəlirik gəlir vergisinə. Bunu da bayaq dediyim kimi. Bütün tutulmalar avtomatik yekun əmək haqqının üzərindən aparır. Çünki işçiyə artıq yekun əmək haqqı çıxardıq. Mən artıq bərabərimi qoyuram, Nə edirəm? Demişdik ki, yəni özəl qurumda heç bir gəlir vergisi tutulması yoxdur. Yəni 0%-dir. Yəni 0 da yaza bilərsiniz, 0%-lə də belə vurub hesablaya bilərsiniz. Rahat şəkildə çəkirəm aşağı, çünki bilirəm ki, heç bir tutulma yoxdur. Amma dövlətdə var. Dövlətdə fərqli formadadır. İndi dövlətdə göstərəcəm. DSMF nə demişdik dostlar? DSMF-də demişdik ki, mötərizəmizi açırıq. Hər kəsdə 200 manatın 3%-nin pulu tutulur. Üstəgəl, qalan hissənin də 10%. Mən qalan hissəni tapmaq üçün nə etməliyəm? 1950-dən 200-ü çıxıram. Çünki 200-ün 3%-dir. Qalan hissəni tapmaq üçün də onun 200-ü çıxmalıyam ki, düstur tanıya bilsin onu. Vururam 10%-ə. Yəni, DSMF tutulması budur. Enteri vururam, kifayət edir. Və bir dəfə də çəkirəm aşağı, bütün xanaların hamısının DSMF tutulmalarını özü hazırlayıb verir mənə. İcbari tibbi sığorta. Nə demişdik? Əmək haqqımızın cəmi 2%. Bu 2%. Bu da oldu bizim icbari tibbi sığortamızdan tutulmalar və çəkirik rahat şəkildə aşağı. Sonra gəlirik nəyə? İşsizlikdən sığorta. Neçə demişdik? 0.5. Yəni, yekun əmək haqqı vurulsun 0.5. Enterimizdə vururuq rahat şəkildə.
Bu da bizim işçilərimizin tutulan icbari tibbi sığorta, daha doğrusu işsizlikdən sığorta məbləğidir. İndi nə edirəm? Mən işçiyəm, net əmək haqqı. Artıq ayın sonudur, işçinin kartına pul köçürülməlidir. Yəni yekun əmək haqqı buydu, amma bunun tutulmalarla birlikdə avtomatik işçinin artıq kartına pul getməlidir. Bərabər vururuq. Nə etmişdik? Yekun əmək haqqı çıxılsın, tutulmaların cəmi, yəni topla və yaxud da ki sam. Bütün tutulmaları burada seçirik. Vəssalam, enterimizə vururuq. Deməli, bu adamın, yəni 1950 manat buna rəsmi əmək haqqı hesablanmış, amma bundan tutulmalar var. Tuturuq bunu. Deməli, işçiyə 1720-30 qəpik pul kartına köçürüləcək. Və çəkirik aşağı. Bütün işçilərin avtomatik əlinə keçəcək məbləğlər, bütün kart hesabına köçürüləcək məbləğlər məhz sizin bu gördüyünüz buradakı rəqəmlərdir. İndi baxın, görüm suallarınız varmı? Bir-iki dənəsini cavablandırım. Keçək məhz artıq dövlət qurumunun hesablanmasına. İşə götürənlər üçün qrosdan netə çevrilmə ümumiyyətlə o sırf ayrıca cədvəldir. Onu artıq mühasibləri işləyirlər. Çünki o sırf HR-ların görəcəyi bir proses deyil. Yəni faizləri deyə bilərəm 22%, 15%. Yəni onlar da gəlir vergisi ödəmirlər. Eyni ilə onlar da məsəl üçün 2% ödəyir ITS-ni. İşsizlikdən sığortanı da ödəyir 0.5, DSMF-ni də 22%-lə ödəyirlər. Sadəcə yəni bilirsiniz necə işə götürən işçiyə verdiyi əmək haqqı qədərində 22% əlavə DSMF-yə pul ödəyir. Yəni ümumi olaraq belə deyim də sizə elə bil 25%, yəni 24,5% sahibkar sizə görə əlavə də pul ödəyir. Yəni ona görə də bizə belə məsələn şirkət rəhbərləri və s. biraz yüksək əmək haqqı verə bilmirlər. Sonra sizə məsələn 1000 manat rəsmi maaş verirsə, bu adam 1000 manat. Sizdən ötəridə əlavə də 250 manat dövlətə pul köçürülür. Yəni sizin DSMF-nizə, icbari tibbi sığortanıza, işsizlikdən sığortanıza. O artıq işə götürən tərəfindəndir. Eyni qaydadır. Yəni yekun əmək haqqı sadəcə burada faizlər yazırsınız, vurursunuz, gedir. Bu qədər sadə. Bir də yuvaraqlaşdırmanı kimsə istəmişdi, onu göstərim. Yuvaraqlaşdırmanı da baxın dostlar, məsəl üçün görürsünüz ki, burada rəqəmlər çox çıxır. Həmin xananı seçirsiniz. Baxın buranı görürsünüz. Baxın bu formada. Məsəl üçün xanalar bizdə necə idi? Baxın görürsünüz nə qədər rəqəmlər çıxırdı, qəpikləri nə qədər atırdı. Siz sadəcə olaraq buradanca bunu basa-basa gedirsiniz ta ki indi 1 qəpik olana qədər də, yəni yekundakı qəpiyi çıxardana qədər. Verirsiniz avtomatik yuvaraqlaşdırmanı da bu prosesdən eləyir. İndi gəlirik nəyə? Tutalım ki, fikirləşin ki, bu qurum dövlət qurumudur. Avtomatik burada tutulmalar dəyişir. Əmək haqqı hesablanması ümumiyyətlə özəl və dövlətdə eyni formadadır. Yəni bir saatın pulunun tapılması, yəni əmək haqqıdır, əlavə əmək haqqıdır, yekun əmək haqqıdır, eyni formada heç bir dəyişiklik yoxdur. Amma tutulmalarda dövlətdən özəl fərqlənir. İndi ola bilər ki, bəlkə aranızda dövlətdə işləyən var və yaxud da ki, ümumiyyətlə gələcəkdə dövlətdə çalışacaqsınız. Ona görə onu da göstərmək borcumuzdur. Gəlirik nəyə? Bayaq biz özəldə demişdik ki, özəl gəlir vergisindən azaddır. Yəni özəldə işləyən işçilər gəlir vergisi ödəmirlər. Amma dövlət qurumunda çalışan bir işçi dövlətə gəlir vergisi ödəyir. Və yetəri qədər də gəlir vergisi ödəyirlər. İndi gəlin baxaq. Deməli, əmək haqqı hesablanmasına görə dövlət qurumunda çalışan bir şəxs, deməli, əmək haqqısının 200 manatını güzəştləriylə, yəni 200 manatını tutulmur, yerdə qalan hissənin 14%-i gəlir vergisinə gedir. Yəni, deməli, belə başa düşdük ki, dövlətdə işləyən gəlir vergisi, əmək haqqısı nə qədərsə 200 manat hesablanmır, qalan hissənin 14%-i. Yəni, möhtərzəm açıram, əmək haqqımın çıxıram 200 manatı, yəni 200 manatı güzəştədir. Yəni bundan çıxıram 200, yəni 1750 manat. Vururam 14%-ə. Yəni bu qanuna əsasən dövlət qurumunda çalışan şəxslərin ödədiyi gəlir vergisidir. Yəni bayaq məsəl üçün 0 idi, amma dövlətdə işləyən əlavə gəlir vergisi ödəyir. Bu səbəbdən də burada bütün tutulmaları edirik. Aha, gördüyünüz kimi. DSMF. Bəs dövlət qurumunda çalışan şəxs nə qədər DSMF ödəyir? Biz özəldə nə demişdik? 200 manatının 3%-i, qalan hissənin 10%-i. Amma burada elə deyil. Burada bir dəfəlik olaraq cəmi əmək haqqısının 3%-idir. Yəni daha 200 manatın 3%-i və ya qalan hissənin 10% teması yoxdur burada. Yəni yekun əmək haqqı nədirsə, DSMF-yə tutulacaq məbləğ də 3%-dir. Buyurun. Bu da dövlətdə işləyən şəxsin DSMF məbləğlərinin çıxarılmasıdır. Aha, buradan vurduq, rahat şəkildə çıxartdıq. İcbari tibbi sığorta. Artıq İTS-dən işsizlikdən sığorta eynidir. Yəni həm özəldə, həm dövlətdə faizləri eynidir. Yəni icbari tibbi sığorta yenə 2%-dir, işsizlikdən sığorta 0,5%. Yəni yekun əmək haqqı
vurulsun 2%. Yəni bu da dövlətdə tutulmaların hesablanmasıdır. İndi çəkirik aşağı rahat şəkildə. Bir də işsizlikdən sığorta. Yəni o da 0,5%-dir. Yəni bunlar fərqlənmirlər. Hər ikisi də 2% və 0,5%-dir. Aha, çıxartdıq. Çəkirik aşağı. Bu da bizim işsizlikdən sığorta tutulma məbləğləridir. Net əmək haqqı bərabər qoyuruq. Bərabər qoyuruq nə? Məsəl üçün avtomatik eyni qaydadan yekun əmək haqqı çıxılsın, topla, yəni sum. Buradan bunların cəmini, yəni mən istəyirəm ki, mənim yekun əmək haqqımdan bu tutulmaların cəmini çıxsın ki, yerdə qalan məbləğ avtomatik işçinin net məbləğidir. Rahat şəkildə çəkirik aşağı. Bu da oldu bizdə dövlət qurumundakı tutulmaların hesablanması. Yəni, bir qayda olaraq yenidən təkrar eləyirəm. Məsəl üçün, dövlət qurumunda necə hesablanırdı? Deməli, yekun əmək haqqı dəymirik. Çünki bütün əməliyyat avtomatik tutulmalı yekun əmək haqqının üzəri ilə gedir. Özəldə deyirdi ki, gəlir vergisi ödəmir. Özəldə işləyənlər heç bir gəlir vergisi ödəmir, sıfırdılar. Amma dövlətdə işləyən gəlir vergisi ödəyir. Deməli, gəlir vergisi necə oldu? Əmək haqqının 200 manatı zaten güzəştlidir. Yəni, heç kimin 200 manatından, dövlətdə işləyən 200 manatından gəlir vergisi tutulmur. Artıq yerdə nə qədər məbləğiniz qalırsa, həmin o məbləğin 14%-i gəlir vergisinə çıxılır. DSMF özəldə necə deyirdik? Deyirdik ki, 200 manatın 3%-i yerdə qalan hissənin 10%-i tutulmaydı. Amma dövlətdə fərqlidir. Dövlətdə sadəcə olaraq 3%-dir. Əmək haqqımızın 3%-i. İTS-dən də işsizlikdən sığorta eyni şeydir. Yəni, özəldə də 2% ibarətdir bir sığorta, dövlətdə də. İşsizlikdən sığorta həm özəldə, həm də dövlətdə 0,5%-dir. İstəyirsə təzədən bir dəfə də əməliyyatı göstərim, tam başa düşməyiniz üçün. Yəni, bir daha başa düşməyiniz üçün təzədən yazılı formada göstərirəm. Nə dedik? Gəlir vergisində demişdik ki, yekun əmək haqqı çıxılsın 200 manat. Çünki 200 manat hesablanmır. Vururam mən 14%-ə. Çəkdik. Rahat şəkildə də aşağıda məbləğimizi çəkirik. Aha. DSMF nə demişdik? Bir qayda olaraq yekun əmək haqqımızın 3%. Rahat şəkildə DSMF-imizə tutulan məbləğdir. İTS, yəni icbari tibbi sığorta. Əmək haqqımızın 2%. Rahat şəkildə çəkirik aşağı. İşsizlikdən sığorta neçə idi? 0,5%. Yəni dövlətdən özəldə heç bir fərqlilik yoxdur bu ikisində də. Və biz burada vururuq 0,5%. Çəkirik aşağı. Vəssalam. Net məbləğdə bildik ki, deməli, yekun əmək haqqıdan mən çıxmalıyam tutulmaların cəmini ki, yerdə qalan avtomatik net məbləğdir. İşçiyə əlinə keçəcək məbləğidir. Buyurun, bu qədər sadə. Ümumiyyətlə, növbəli iş qrafikindən çalışan şəxslərin, onların cədvəlləri ayrı olur. Çünki onlarda avtomatik növbəlik tamam fərqli formada qurulurdu. Yəni, çünki onlarda avtomatik hər şey çox dəyişir. Onların avtomatik tabelləri təzədən ayrıca qurulur. Məsəl üçün, bunlar standart işləyən şəxslərdir. Bunlar normal şəkildə hamı həftənin 5 günü çalışır və yaxud da ki, bunlar bu formada tənzimlənirlər. Növbəli iş qrafikində isə avtomatik qrafik dəyişir. Yəni ki, onlar fərqli formada hesablanılır. Məsəl üçün, gəlin, yüngülvari göstərim mən onu sizə. Təqribən, biz bunu yenidən biraz copy-paste eləyək. Təzədən bunu heç qurmağa bu qədər vaxtınız itməsin. Yəni, sadəcə olaraq yüngülvari növbəli yəni ya da sıfırdan quraq da problem deyil. Növbəli iş qrafiki yazıq ki, bilək bunu. Tutalım.
Artıq rəqəmləri bilirsiniz də yəqin ki. Yəni buradan artıq rəqəmləri yazmağa ona görə heç toxunmuram. Yəni əsas bilək ad soyadları yazacaq. Tutalım burada nəyi yazırıq? Bu indi vəzifəni filan bilirsiniz də yəqin ki vəzifədir. İndi şöbəni filan yazmadım. İndi fin kodunu filan yazmadım. Onları artıq bilirsiniz. Bu səbəbdən də rahat şəkildə indən sonra sırf bunların əməliyyatların icrasını göstərək. Bunu çəkək aşağı. Aha, tutalım ki işçi məsəl üçün qrafiklərini yazırıq. Daha doğrusu biz burada tarixləri qeyd etməliyik. Hələ biz ayın məsəl üçün birindən məsəl üçün hesablamalıyıq ki, işçinin məsəl üçün təqvimini, çünki biz təzədən 1-dən 31-nə qədər burada qrafik qurmalıyıq. Hələ biz ona tələsirik, çünki biz burada hələ faktiki olaraq iş günləri, bir də iş saatları qeyd etməliyik. Onun üçün nə edirik? Biz məsəl üçün burada konkret yenidən cədvəlimizi qururuq. Yazırıq bura məsəl üçün iş saatları və iş günləri. Tamam ki bizdə məsələn bu qədər işçinin iş saatları və iş günləri var. Mən baxıram görüm bizdə iş saatları nə qədər idi? 158-20. Deməli işçinin, yəni növbəli iş qrafikindən çalışsa belə işçi 158 saatdan artıq işləyə bilməz. Və iş günləri də 20-dir. Düzdür, bunlar 20 gündən artıq az işləyirlər. Çünki növbəli iş qrafikləri məsələn bir gün işdə olurlar, 2 gün evdə olurlar. Aha. Deməli çəkirik bir dənə bunları aşağı konkret şəkildə. Çünki bütün işçilər iş günləri hansı informadan tənzimlənir? Bunlar da yazaq ki, xanalar boş qalmasın. İndi gəlirəm. Mən deməli avtomatik bölürəm ki, burada, yəni burada özünüz gördüyünüz kimi mən avtomatik burada tarixləri işləməliyəm. Çünki 1-dən 31-nə qədər növbəli işləyənlər var məndə. Təxminən yəqin ki, buralara qədər çəkər 31-i. Yəni də olmasa da artırarıq, problem deyil. Deməli, biçimdən buradan yadınızdadırsa kiçildirdik ölçünü, yazaq 4. Yadınıza düşürsə, bunu demişdik sizə. Kontrol basırı saxlayırdıq. Çəkirdik aşağı ki, rəqəmləri bu zəli çox yazmış. Mən də deyirəm ki, satmayacaq. Yəni, xananı da silmək istəsəz, yəni bu seçirsiniz, sol mouse sağı silib vurursunuz, silirsiniz, aradan gedir. Tamam ki, məsəl üçün, bu mayın 1-dən 31-nə qədər olan növbədir. Aha. Deməli, buranı da seçək, birləşdirək ki, orada boş qalmasın. Baxın, görüm hələ ki, suallarınız varmı? Gəlirik, indi nə edirik? Yenidən buranı xanaya salırıq. Deməli, tutalım ki, məsəl üçün işçi filan kəs, bu məsəl üçün, bu vəzifədə çalışan şəxs, məsəl üçün işdədir. Bunu mən biraz kiçik yazdım, bunu biraz böyütmək lazımdır avtomatik. Çünki biz bura avtomatik saat qeyd edirik. Yəni, çünki növbəli iş qrafikində gecə saatları məsələsi var. Gecə saatları bilirik ki, ümumiyyətlə qanunvericiliyə əsasən 22:00-dan 06:00-a qədər tətbiq olunur ki, bizdə məsəl üçün gecə saatları konkret bu saatlardır. Yəni, bunu burada özüm yazdım ki, yadımızdan çıxmasın. Deməli, məsəl üçün, bu növbəli çalışan bir şəxs, məsəl üçün, tutalım ki, işləyir saat, məsəl üçün, neçədən, tamam, deyək ki, neçə deyək biz buna? Tamam, bu işçi saat 12-dən 12-yə kimi çalışır. Deməli, bu şəxsdə, daha doğrusu 12 deməyək, ya da belə yazaq da,
Ki qarışıq salmayın. 12.00 məsəl üçün 00.00. Mən bunu biraz genişləndirim saatlar üçün. Aha, məsəl üçün bu işçinin gecə smeyinə düşən vaxtıdır. Avtomatik nə edirəm? Sonra, məsəl üçün bu işçi, məsəl üçün bunun birinci günü iş günü deyil. Çünki növbəsi bunun düşəcək, məsəl üçün tam ikinci günə. Məsəl üçün bununla birinci gün işləyən şəxs məsəl üçün budur. Yəni bunu copy paste eləyək. Tutalım ki, bu şəxslər məsəl üçün eyni saatda burada çalışırlar. Məsəl üçün tutalım, bu şəxs məsəl üçün işləyir. Məsəl üçün 00.00-dan, məsəl üçün də tutalım. 00.00-dan çalışır 08.00-a qədər. Dəmirik buna, avtomatik qalır burada bunlar. Yəni birinci gün növbədə məsəl üçün bu şəxslər çalışır. İndi gəlirik nəyə? İndi gələk ikinci günə. Məsələn, avtomatik bu növbədə çalışırsa, yəni gecə vaxtı çalışırsa, avtomatik mən bunu bu işə cəlb edə bilmərəm. İkinci gün avtomatik bu işçi işləyə bilməz. Çünki burada görürsünüz ki, işçi 12 saat işləyib. Yəni, ümumiyyətlə qanunvericiyə əsasən, işçi bir gündə 12 saat işləyirsə, dalbadal 12 saat işləyə bilməz. Yəni, ikinci gün gələ bilməz. Yəni, minimum bu adam getməlidir. Yəni, ortada bir gün, 2 günü buraxmalıdır ki, yəni bu şəxs dalbadal şəkildə işləyə bilməz. Məsələn, bu şəxs gəlir. Tutalım ki, elə bu da indi məsəl üçün çox uzun yazmıram da, çünki növbəllər fərqli saatlar var. Bu artıq müəssisədən müəssisəyə dəyişir. Tutalım bizdə ancaq növbə bu saatlardadır. Gəlirəm, yəni Ctrl-V-ni vururam. Tutalım bu şəxs də buradadır. Yəni tutalım bu ikisi eyni saatda çalışır. Aha. Məsəl üçün tutalım bu işçi. Hələ buna dəymirik. Tutalım bu işçi 3-cü günləri çalışır. Sonra gəlirik məsəl üçün bu işçi. Tutalım ki, elə bu da bu saatda çalışır. Gəlin bu saatlardan yazaq. Məsəl üçün deyək ki, elə bu ikisi də hamısı bu saatlarda çalışırlar. Və yaxud da məsəl üçün bu işçi tutalım deyək ki, nə bilim 08.00-dan məsəl üçün də çalışır, neçə deyək, 20.00 deyək, yəni 12 saat çalışır bu adam. Aha. Sonra məsəl üçün bu şəxslər tutalım ki, bu şəxsləri salaq 3-cü günə. Tutalım ki, bu şəxs, məsəl üçün bu şəxs avtomatik bilirsiniz, bu gəlib avtomatik müəyyən qədər bir gün ev, məsələn bir gün iş, 2 gün ev. Məsəl üçün bunların növbəli qrafiki bu formada tənzimlənir. Yəni fərqli formada tənzim edə bilərsiniz. Bu sən rahat qaydasında saatlarla qeyd edirəm. Bu sizə çox qarışıq gələcək açığı. Yəni biraz çətinlik çəkə bilərsiniz. Amma yəni ümid edirəm ki, amma bunu başa düşürsünüz. Yəni yenə də müəyyən qədər bundan da sizə izah edəcəm ki, yəni qrafikinin qurulmasını. Çünki mən bunu rahat şəkildə bəlkə də 2 saat çəkəcək. Çünki bu qrafik qurmaq hələ mən saat yazacağam. Aha, hələ müəyyən qədər qısa bir hissəni izah edirəm. Məsəl üçün tutalım ki, bu şəxs, məsəl üçün neçə deyək, elə bu şəxs də deyək bu saatda çalışır. Aha, məsəl üçün bu şəxs avtomatik bugün işləyibsə, bugün çalışmayacaq, məsəl üçün. Gələk bu şəxsə, tutalım, bu saatda çalışır. Yəni bu şəxslər də, tutalım deyək, bu saatlarda çalışırlar. Aha, tutalım ki, məsəl üçün bunu bu formada tənzimlədik. Yəni sonra nə edirik? Daha doğrusu, aha, dördü biraz genişləndirim. Yəni söhbət burada mayın 1-dən 2-sindən gedir. Məsəl üçün 3-cü, 4-cü günləri 6 bazardır. Zaten biz 1-2 növbəli iş qrafikində yoxdur da, yəni avtomatik rahat şəkildə düşürlər ora. Məsəl üçün biz bilirik ki, rahat şəkildə 6 bazarlar növbəli qrafikdə avtomatik, məsəl üçün market adamlar fərqləmir. Növbəli çalışırlarsa 6 bazarda. Tutalım metro işçiləri. Yəni biz bilirik ki, onlar 6 bazar dayanmadan işləyirlər. Eləsin növbəsi gəlir 6-cı günə düşür, eləsin növbəsi gəlir bazar gününə düşür. Yəni nəysə, yəni əsas göstərdiyim budur ki, yəni növbəli iş qrafiki də konkret şəkildə bu formadan qurulur. Yəni hamısı ardıcıl formada, kimlər hansı qrafikdirsə və əsas odur qanunvericilikdə biz bilməliyik ki, bu şəxslər, yəni cəmlənmiş uçuqda keçməsinlər. Yəni cəmlənmiş uçuq nədir? Bax, tutalım ki, məsəl üçün gəlirik, məsəl üçün yazırıq ki, hə, bu işçi tutalım ki, məsəl üçün də belə deyək, buranı kopyaladıq, vurduq bura. Məsəl üçün belə. Yəni biz bilirik ki, bunun özü bir xananın özü bir 12-dir. 12, məsəl üçün
sayırıq. Məsəl üçün görürük ki, məsəl üçün gündəlik iş saatı neçədir? Daha doğrusu iş saatları 158-dir. Biz avtomatik bu işçini eləməliyik ki, 150 saatı keçməməlidir, 158 saatı. Məsəl üçün hesablayırıq, tamam, bir gün işdir, 2 gün evdir. Bir gün işdir, 2 gün evdir. Yəni rahat şəkildə ardıcıllıqla gedirik ki, bu şəxs qanunvericinin tələbini pozmasın, yəni iş saatlarını keçməsin. Yəni növbəli iş qrafikində icazə var ki, işçi 12 saat işləyə bilər gündəlik, amma normal şəxslərdə 8 saatı keçə bilməz. Amma yəni bunlara icazə var, bu şərtdən icazə verir ki, sən birinci günləri işlə, məsələn, və yaxud da ki, bir gününü işlə, amma ondan sonraki gün sən gəlib 12 saat işləyə bilməzsən. Yəni mütləq şəkildə arada fasilə olmalıdır. Yəni gördüyünüz kimi bu şəxs məsəl üçün bu gün gəldisə, deməli ya gəlib bu günlərdə çalışacaq. Yəni konkret şəkildə növbəli qrafikdə budur. Yəni artıq hesablayırsınız ki, xananın biri 12 saatdır. Çünki bu işçi də məsələn 12 saatdır. 12 saatdır. Bu məsələn 8 saatdır. Yəni bu formada bölürsüz, tənzimləyirsiniz. Yekunda da eyni formadan cədvəl çıxardırsınız, rahat şəkildə faktiki iş saatlarını yazıb hazırlayırsınız. Yəni çünki mən onu çıxartmaq üçün mən gəlib oturam buradan 31-ə qədər hesablayam. Amma mən sizə ev tapşırığı vermək istəyirəm. Yəni mən əməkdaşa deyəcəm açığı ki, neyniyək? Bir dənə müzakirə qrupu yaradaq. Yəni sizlərə tövsiyə edirəm. Yəni istəməsəniz də problem deyil. Deyirdim ki, müzakirə qrupu açaq. Hər biriniz məsəl üçün rahat şəkildə cədvəllər qurun. Rahat, yəni hər bunun üçün cədvəl, bir də bunun üçün cədvəl. Yəni nə suallarınız olarsa rahat şəkildə etiketləyə bilərsiniz. Özüm də qrupda olacağam. Yəni orada qarşılıqlı diskussiya eləyə bilərik. Yəni istəyirəm ki, tapşırıqlar vasitəsilə də özünüz rahat şəkildə işləyə biləsiniz. Sadəcə burada belə deyək ki, bir nəfər yazmışdı ki, dövlət müəssisələrində vergidə güzəştlər var. Onları da qeyd etmək olar. Bəli, niyə də olmasın? Var, bəli. Sırf dövlət qurumundan söhbət gedirsə, zaten belə deyək də, vergidən azad olunmalar ancaq dövlətə şamildir. Daha niyə görə? Çünki zaten özəl bir qurum gəlir vergisi ödəmir. Yəni özəldə çalışan bir şəxs gəlir vergisi ödəmir. Amma məsəl üçün dövlətdə işləyən rahat şəkildə gəlir vergisi ödəyir. Yəni amma məsəl üçün vergi məcəlləsi 102.1-də var. Yəni açıb oradan oxuya bilərsiniz. Məsəl üçün vergi güzəştləri var ki, məsəl üçün müəyyən kateqoriyalı şəxslər var ki, biz onlara yenə də gəlir vergisi, məsəl üçün vergi güzəştləri eləyirik. Ki, məsəl üçün bunlar niyədir? Məsəl üçün tutalım deyirik ki, əgər şəxs şəhid övladıdırsa, şəhidin həyat yoldaşıdırsa, şəhidin valideynləridirsə, bu şəxslərə məsəl üçün 800 manat məbləğində gəlir vergisindən azaddır. Yəni məbləğinin 800 manatı da eyni zamanda yəni vergidən azaddır. Yəni tutalım gəlin fikirləşəyin ki, bu şəxs məsəl üçün də gəlir vergisindən azaddır. Bunu məsəl üçün necə edə bilərik? Tutalım ki, fərqləndirə bilərik də, yəni ki, bu şəxslər güzəştli tarif olunan şəxslərdir. Və yaxud da məsəl üçün buradan qeyd edə bilərsiniz ki, yəni yadınızdan çıxmasın ki, bu şəxs bu kateqoriyada olduğuna görə bu şəxs bundan azaddır. Onu da necə hesablayırıq? Yenidən bərabərimizi qoyuruq. Nə demişdik? Tutalım demişdik ki, zaten hər kəs 200 manat məbləğində vergidən azaddır. 200 manat məbləğində. 200 manatı yazdıq, dəymirik. Bir də adam əlavə olaraq 800 manat da, yəni şəhid övladıdır, ya həyat yoldaşı ola bilər, ya şəhidin valideyni ola bilər. Yəni bu adam da daha 1000 yaza bilərdim. Zaten bunu 1000 yazmaq olar. Qoz ki, indi xırdalığına düşmək üçün sizə izah edirəm ki, 200 manat zaten hər kəs güzəşlidir və sual verə bilərsiniz ki, bəs tam 800 manat azad olunan şəxs, yəni əlavə olaraq 200 manatdan da azaddırmı? Bəli, 200 manatdan da azaddır. Həm 200, həm də ki, öz güzəştini tətbiq edirik. Rahat şəkildə avtomatik. Deməli, bu adam həm 200-dən azaddır, həm də 800-dən. Yəni, deməli, 1350 manat əmək haqqısı olan şəxs, yəni 1000 manat vergidən azaddır. Yəni, 1000 manatı. Deməli, yerdə qalan nədir? 350 manat. O da avtomatik qalan hissənin də 14%. Baxın, vuran kimi zaten bütün hamısının rahat şəkildə özü yenidən təzədən hesablayıb verir. Yəni, amma o güzəşt məsələsi nə DSNF-yə, nə icbari tibbi sığortaya, nə də işsizlikdən sığortaya şamil edilmir. O bir dənə gəlir vergisindən məhz şamil edilir. Məsəl üçün, gəlin burada təzədən əməliyyat göstərək. Tutalım ki, məsəl üçün, işçi, baxın, buradan nümunə gətirək də, məsəl üçün, burada isə əməliyyat aparmamışıq. Tutalım bu işçi olub məzuniyyətdə. Tutalım, ayın 30-una qədər bu adam məzuniyyətdədir. Məzuniyyət götürüb, yoxdur. Biz bunu zaten tabeldə qeyd edirik. Məsəl üçün, bu şəxs avtomatik məzuniyyətdədir.
Baxın, avtomatik, yəni özü də yazır verir ki, faktiki iş saatları bu adamda 87-dir. Faktiki iş günü. Məsələn, çünki 3, 5, 9. Yəni adam 9 iş günü olmadığına görə rahat faktiki iş günü 11 gündür. Və əmək haqqısını da özü verir 660, 80. Yəni 660 manat 80 qəpiyə düşdü. Çünki adam bunun məzuniyyəti buradadır. Məsələn, tutalım, indi biz məzuniyyət cədvəlinin hesablanmasını göstərəcəm sizə. Bir nəfər son haqq hesabı soruşurdu. Son haqq hesabı da orada göstərəcəm, narahat olmayın. Çünki son haqq hesab sırf o tərəfə düşür. Yəni burada neçə gündür? Məsələn 9 gündür də. İndi məzuniyyət hesablamasına biləcəyik. İndi atıram. Tam 9 gündə də nə qədər məsələn məzuniyyət pulu düşüb. Çünki tutulmalarda məzuniyyətin pulu da tutulur. Məsələn tutalım hesablayaq ki, adama 230 manat vergi nə idi? Məzuniyyətin puludur. Yəni əlavə əmək haqqısıdır. Baxın, avtomatik yekunda, düsturda həminki əmək haqqısını da toplayır, verir. Gəlir vergisini də rahat şəkildə çıxardır. Yəni avtomatik desenfesini də 17.80-ni də 4 manat 50 qəpiyini də rahat şəkildə çıxardır, verir. İndi məsələn bu sırf dövlət qurumu idi. Yəni indi özəl olanda özünüz bilirsiniz, avtomatik gəlir vergisi sıfırdır, desenfe 200-ün 3%-dir, qalan hissələrində və s. və s. Bir ay ərzində iş saatları norması 158-dirsə, növbəli iş qrafiki bu normanı aşa bilməz, düzdür. Məsələn, bəzi günlər 12 saat işləyirlər, amma günlər 8 və ya Bəli, məsəl üçün, yəni qanunvericilik icazə verir. Məsəl üçün, qanunvericilik deyir ki, işçinin həftəlik iş saatı 40 saatı keçə bilməz və gündəlik iş saatı 8 saatı keçə bilməz. Yəni bunu bizə qanunvericilik deyir. Bəs məsəl üçün, elə adamlar var, 12 saat işləyirlər. Bir dənə növbəli iş qrafikindən çalışan şəxslərə icazə var ki, yəni bu adamlar rahat şəkildə 12 saat çalışa bilərlər. Amma yəni dalbadal çalışa bilməzlər. Çünki ona icazə yoxdur. Məsəl üçün, siz birinci günü, məsəl üçün, bayaq saatlar qeyd eləmişdim mən orada. Yəni, məsəl üçün, bu adam 12 saat burada işləyirsə, bu adam mütləqdir ki, avtomatik 2 gün arada fasilə verir. Birinci günü gələ 12 saatını işləyək. Məsəl üçün, yalnız doldurma məntəqəsində işləyənlər. Məsəl üçün, onlar necədir? Bir gün iş, 2 gün evdir. Və yaxud da ki, tutalım ki, fövqəladə halda çalışanların bəziləri o formadadır. Və yaxud da ki, nə bilim, metodda çalışanlar, Bakubasda işləyənlər. Məsəl üçün, bəzilərində bir gün iş, bir gün evdir. Və yaxud da indi onlar formada tarazlaşdırırlar. Bəli, yəni 158-i keçməməlidir. Yəni o formada tənzimlənir. Aha, bu qədər dostlar. Ümid edirəm ki, kifayət elədi hər birinizə və hər birinizə tövsiyə edirəm ki, yəni burada gördüyünüz bütün əməliyyatları rahat şəkildə özünüz cədvəl quraraq, zaten bu gün rekording də gedir, rahat şəkildə rekordingi də icra edə bilərsiniz. Yəni tövsiyə edirəm. Zaten biz getdi bir də inşallah gələn həftə görüşəcəyik. Gələn həftədə sırf məzuniyyətin cədvəli, əlbəttə buradakı kimi tamamilə sıfırdan quracağıq cədvəlimizi. Sırf orada avtomatik işçinin məzuniyyət pulusunun çıxarılması, ümumiyyətlə cədvəlin hazırlaması, əməliyyatın aparılmasını keçəcəyik. Yəni bir həftədə rahat şəkildə vaxtımız var. Yəni tövsiyə edirəm ki, dünənki dərs, çünki dünənki cədvəldə sırf burada avtomatik davamiyyətin qurulması idi. Yəni rahat şəkildə davamiyyətlərdə oturun, hazırlayın özünüz üçün, işləyin və yaxud da ki, ondan sonra sırf bu əmək haqqı hesablanmaları, tutulmalar və s. və s. və s. Yəni onları rahat şəkildə icra eləyib, yəni istəsəz indi mən əməkdaşlara bildirərəm, bir dənə müzakirə qrupu açarlar, hər biriniz ora daxil olarsınız. Yəni belə deyim də, mən istəyirəm ki, yəni biraz komanda komanda üzərində işləyək. Yəni necə? Yəni mən müdaxilə eləmək istəmirəm. İstəyirəm ki, bir-birinizə kömək eləyəsiniz. Yəni məsəl üçün elə adam ola bilər ki, dərsə daha yaxşı dinlədi və yaxud da ki, bəzisi ola bilər ki, gec qoşuldu və s. Yəni kimsə atanda, məsəl üçün kimsə nəyisə soruşanda bir-birinizə müdaxilə edib dəstək göstərə bilərsiniz. Məsəl üçün indi görsəm ki, kimsə eləyə bilmir və s. və s. Onda artıq deyəcəm ki, filan düstur idi və yaxud da filan cədvəldən qurulma idi. Ümid edirəm ki, yəni siz də istəyirsiniz bu kimi bir proyekti, məsəl üçün müzakirələrin olmasını. Aha. Bu qədər dostlar. Ümid edirəm ki, hər birinizə kifayət elədi bugünkü dərsimiz. Sağ olun, özünüzdən müğayət olun. Görüşənədək mütləq şəkildə növbəti dərsə də qoşulaq. Çünki növbəti dərsdə məzuniyyətdir, ən önəmli hissələrdən biridir. Bu səbəbdən də mütləq şəkildə qoşulaq və hər birinizə bu cədvəllərin hamısını tətbiq edin. Sağ olun, gecəniz xeyrə qalsın, özünüzdən müğayət olun dostlar.